xoruldama əleyhinə dərman tapılıb. AD-109 adlanan preparatın 3-cü sınağı da uğurla başa çatıb. Yuxu apnesi ilə mübarizə üçün həblər tibb aləmində yeni bir mərhələ yaradıb. Yuxuda nəfəs kəsilməsi olaraq bilinən apne həyatı təhdid edən uzun müddətli ciddi sağlamlıq problemlərinə səbəb olur. Bu xəstəlik qrupunda ən çox rast gəlinən xəstəlik obstruktiv yuxu apne sindromudur. Ən tanınan göstəricisi isə xoruldamaqdır. Areksibutinin həddindən artıq aktiv CD kisəsinin simptomlarını müalicə etmək üçün atomiksitin isə diqqət çatışmazlığı hiperaktivliyi pozğunluğu müalicəsində istifadə olunur. Dərman o mənada unikaldır ki, hazırda yuxu apnesini müalicə etmək üçün təsdiqlənmiş heç bir dərman yoxdur, deyə Şimali Karolinadakı Atrium Health-da çalışan yuxu üzrə tibb direktoru Douglas Krish bildirib. AD-109 gecələr hava yollarının çökməsinin qarşısını alır və bu funksiya nəzəri cəhətdən tənəffüs yollarını bir az daha açıq saxlamağa kömək edən, eyni zamanda insanların yatmağına dəstək olan dərmanların kombinasiyası vasitəsilə həyata keçirilir. AD-109 hazırda 3-cü faza sınaqlarındadır, lakin 2-ci faza nəticələri artıq mövcuddur və əksərən müsbətdir. Dörd yaşından sonra isə uşaqlar şüurlu şəkildə CD-yi ifraz etməlidir. Bu sözləri STV Xəbərin qonağı olan Bioloji Təbabət Klinikasının uşaq nevroloqu Təranə Feyruz qızı deyib. Ümumiyyətlə, 4 yaşa qədər olan uşaqlar arasında CD ifrazatı qeyri-iradi olaraq ifraz olunur. Artıq 4 yaşından sonra iradi şəkildə, şüurlu şəkildə uşaqlar CD ifraz etməlidirlər. Əgər uşaqlarda bu problem böyüyürsə, yəni 4-5 yaşından sonra artıq öz əksini tapırsa, təbii ki, bu patologiya sağlanır və mütləq şəkildə həkim nəzarətində olmalıdır və müxtəlif müayinələrdən keçməlidir. Müayinələr deyərkən ən əsası uşaqlarda elektroensefaloqramma, qanda qan ümumi analizi, qanda şəkərin miqdarının təyini, eyni zamanda böyrəklərin müayinəsi təbii ki, uroloqlar vasitəsilə müayinə olunur və tam müayinə apardıqdan sonra diaqnoz qoyulursa, artıq bu bir xəstəlik kimi enuriz xəstəliyi, yəni CD qaçırma xəstəliyi kimi, yəni belə deyim ki, valideynlər üçün daha aydın olsun, yəni müalicəsi aparılır. Bəzi uşaqlarda gündüz, bəzi uşaqlarda yalnız gecələr CD qaçırmalar olur. Uşaqlar var, CD qaçırır, amma bunu anlamır. Yəni, uşaqlarda əgər əqli geri kimi proseslər öz əksini tapırsa, ümumiyyətlə uşaq danışmırsa, hökm uşaqlarda da yəni CD qaçırmanın olması, yəni patoloji bir faktor kimi qiymətləndirilir. Həmçinin nevroloq qeyd edib ki, ağırlaşmalar olmadan həkimə müraciət etmək mütləqdir. Ümumdünya Səhiyyə Assambleyası beynəlxalq səhiyyə qaydalarını təkmilləşdirmək üçün geniş və həlledici düzəlişlər paketi haqqında razılığa gəlib və pandemiya ilə mübarizə üçün təklif olunan saziş üzrə danışıqların tamamlanma tarixini təyin edib. Tarixi addım olaraq Ümumdünya Səhiyyə Təşkilatına üzv olan 194 ölkənin illik toplantısı olan Ümumdünya Səhiyyə Assambleyası beynəlxalq səhiyyə qaydalarına əsas düzəlişlər paketini razılaşdırıb və pandemiya ilə mübarizə üzrə ən gecə 1 il ərzində qlobal razılaşma əldə ediləcəyi öhdəliklərini üzərinə götürüb. Bu qərarlar 77-ci Ümumdünya Səhiyyə Assambleyasının son günündə COVID-19 pandemiyası daxil olmaqla bir sıra qlobal sağlamlıq fövqəladə vəziyyətlərindən öyrənilmiş dərslərə əsaslanmaq üçün ölkələr tərəfindən birlikdə atılan mühüm addımdır. Qaydalara edilən düzəlişlər paketi pandemiyada daxil olmaqla ictimai səhiyyədə fövqəladə hallara qlobal hazırlığı, nəzarəti və cavab tədbirlərini gücləndirəcək. Şirinləşdirilmiş içkilərə qoyulan vergi uşaqların bədən kütlə indeksini azaldır. Cama Network Open-də dərc olunan son araşdırmada təhqiqatçılar şirinləşdirilmiş içkilərə qoyulan vergi tətbiqinin ABŞ-ın Seattle şəhərindəki uşaqların bədən kütlə indeksində dəyişikliklərlə əlaqəli olub-olmadığını araşdırıb. Onların nəticələri vergi tətbiqinin Seattle bölgəsində yaşayan uşaqlar arasında bədən kütlə indeksinin azalması ilə əhəmiyyətli dərəcədə əlaqəli olduğunu və belə vergilərin uşaqların sağlamlığına təsir ola biləcəyini göstərib. Bu təyiqata Seattle-ın 3 əyalətinin şəhər məhəllələrində yaşayan 2014-2019-cu illər arasında 2 böyük xəstəxana və klinikada ilkin tibbi yardım alan 2-18 yaş arası uşaqlar daxildir. Araşdırma nəticəsində məlum olub ki, şirinləşdirilmiş içkiləri istehlak edən uşaqlar böyüklərdən daha çox zərər çəkir. Sözü
Süni intellekt fotoyla ürək xəstəliyini təyin edəcək. Çinin Sinhua Universitetinin alimləri termal görüntü cihazı ilə qeydə alınmış üz görüntüləri və süni intellektin kombinasiyası ürəyin işemik xəstəliyinin mövcudluğunu dəqiq proqnozlaşdıra bilir. Araşdırmanın nəticələri BMJ Health and Care Informatics jurnalında dərc olunub. Alimlər izah ediblər ki, yeni üsul termal görüntüyə əsaslanır. Bu tip tədqiqat infraqırmızı detektorlardan istifadə edərək obyektin səthində müxtəlif temperaturlu sahələrin paylanmasını qeyd edir. Termal görüntüləmənin xəstəliyin proqnozlaşdırılması üçün perspektivli bir vasitə olduğu sübut edilib. Çünki o dəri temperaturunun nümunələri əsasında anormal dövriyyə və iltihab sahələrini müəyyən edə bilir. Alınan məlumat və şəkilləri emal etmək, həmçinin diaqnozun dəqiqliyini və səmərəliliyini artırmaq üçün alimlər süni intellekt texnologiyasından istifadə edirlər. Həmçinin qeyd edilir ki, işemiyanın ən əhəmiyyətli istilik indikatoru üzün sol və sağ tərəfləri arasında ümumi temperatur fərqi olduğu üçün süni intellekt bunu asanlıqla təyin edə bilir. Frontiers in Nutrition jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar çili bibərinin qəbulunun tezliyi ilə pillənmə riski arasındakı əlaqəni araşdırıb. Milli Sağlamlıq və Qidalanma Müayinə Sorğusunun məlumatına görə Amerika Birləşmiş Ştatında kişilərin təxminən 35% və qadınların 40% pillənmədən əziyyət çəkir. Pillənmə müxtəlif sağlamlıq fəsadları, o cümlədən ürək damar xəstəlikləri, diabet, metabolik sindrom, böyrək və qaraciyər xəstəlikləri, həmçinin bəzi xərçək növləri ilə əlaqəlidir. Çoxsaylı araşdırmalar ədviyyatların və otların, o cümlədən çili bibərinin sağlamlıq faydalarını qiymətləndirilib. Çili bibərinin aktiv tərkib hissəsi olan kapsaisin, xərçəngin, ürək damar xəstəliklərinin, xroniki ağrıların və neurodegenerativ xəstəliklərin müalicəsində perspektivli nəticələr göstərib. Çili bibərinin enerji artırdığı, iştahı azaltdığı və lipid oksidləşməsini yaşıllaşdırdığı aşkar edilib. Tədqiqat 6138 iştirakçını əhatə edib. Çili qəbulu ilə bağlı məlumatlar qida sorğusundan toplanıb. Bu məlumatlara əsasən iştirakçılar 3 qrupa bölünüb. Çili qəbul etməyən, bəzən çili qəbul edənlər və tez-tez çili qəbul edənlər. Döymə mürəkkəbi xərçəngə səbəb olur. 20-60 yaşında şəxslər arasında tədqiqat aparılıb. Tədqiqatın nəticələrinə görə döymələr bədxəstəli limfomanın yaranmasına səbəb olur. E-Clinical Medicine jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar döymə mürəkkəbinin dəriyə tətbiqi zamanı bədxəstəli limfoma və limfoma alt tip riski arasında əlaqəni müəyyən edib. Tatu mürəkkəbləri immun reaksiya yaradır. Nəticədə döymə mürəkkəblərinin inyeksiya yerlərindən miqrasiya baş verir. Qatçılar 2007-ci ildən 2017-ci ilə qədər 20 ilə 60 yaşında şəxslər arasında onkologiya diaqnozu qoyulmuş bədxəstəli limfoma hadisələrini müəyyən etmək üçün İsveç Milli Səlahiyyətli Reyestrləri təhlil edib. Daha sonra immunosupresiv dərmanlardan istifadə nəticəsində qarşılığın təsirini qiymətləndirmək və limfoma arasındakı əlaqəni araşdırmaq üçün analizləri apardı. Onlar daha çox sübut toplamaq üçün Beynəlxalq Xərçəng Araşdırmalar Agentliyinin arxivindən istifadə edib. Nəticədə tatus olan şəxslər limfoma inkişafı riskinin daha yüksək olduğunu göstərib. Döymə mürəkkəbinə məruz qalma ilə limfoma diaqnozu arasında 2 ildən az bir boşluq olduğunu bildirən fərdlərin limfoma inkişaf etdirmə ehtimalı yüksək idi. Gün vurması ilə ölüm riski 30%-ə qədərdir. Zərər çəkənə vaxtında tibbi yardım göstərilmədikdə ilk mərhələdə başlayan patoloji dəyişikliklər sürətlə irəliləyir və xəstənin vəziyyəti tezliklə ağırlaşır. Dəri solğunlaşır və mavi rəng alır. Gün vuran şəxs bəzən huşunu itirir, qeyri-ixtiyari nəcis və asidi sızdırır. Bədənin istiliyi 41 dərəcəyə qədər yüksəlir. Bu da ciddi ağırlaşmaların inkişafına səbəb olur. Bəs gün vurma zamanı ilkin olaraq nə etməliyik ki, ağırlaşmalar baş verməsin? Bununla bağlı Baku City Hospitalın təcili tibbi yardım şöbəsinin rəhbəri Ağamalı Ağamalıyev STV tamaşaçıları üçün məsləhət verib. Gün vurma zamanı ilk yardımı bilmək üçün ilk olaraq gün vurmanın nə olduğunu bilmək lazımdır. Günəşin infraqırmızı şüalarının birbaşa mərkəzi sinir sisteminə təsiri nəticəsində beyin toxumasının həddən artıq qızmasıdır gün vurma. Gün vurmanın bir neçə əlamətləri vardır ki, bunlara baş ağrıları, baş gicəllənmə, nəbzin tezləşməsi, təngə nəfəslik, ümumi zəiflik, göz bəbəklərinin genəlməsi, bədən temperaturunun 38-41 dərəcəyə qədər yüksəlməsi, ağır hallarda isə ürək bulanma, qusma, burun qanamaları, hətta huşun itməsi belə baş verə bilər. Bu zaman ilk yardım olaraq biz nə edə bilərik? Xəstəni sərin yerə və yaxud da kölgə yerə çəkmək
Təmiz oksigen təminatını artırmaq, xəstəni uzandırmaq lazımdır. Sərin, mümkünsə mineral su vermək lazımdır. Xəstənin üst geyimlərini yüngülləşdirmək, yaxasını açmaq, bədənini sərin su ilə islatmaq, mümkünsə sinəsinə nəmləşdirilmiş parça qoymaq. Əgər huşu pozulubsa və ya tənəffüs yoxdursa, peşəkar həkim briqadası gələnə kimi süni tənəffüs vermək və dolayı ürək masajı etmək lazımdır. Xəstədə əgər qusma olarsa, bu zaman xəstəni yan üstə çevirmək daha vacibdir. Qusuntu kütləsi tənəffüs yolunu tutmasın. Xəstəyə yerində ilk yardım göstərdikdən sonra yaxşı olar ki, ən yaxın tibb müəssisəsinə çatdırılsın xəstə. Günvurmadan qorunmanın ən yaxşı yolu günəş şüalarının daha kəskin beyin toxumasına təsir elədiyi saatlarda, yəni günorta saatlarında təxminən saat 11-17 aralığında günəş şüalarından mümkün qədər yayınmaq lazımdır. Gün vurmasından şübhələriniz varsa, mütləq təcili tibbi yardım xidmətinə zəng edin. Baku City Hospitalın təcili yardım xidməti 24 saat xidmətinizdədir. Əlaqə nömrələri 012-980. Qaçmaq xeyirdir, yoxsa zərər? Bəzi mütəxəssislər səhər və yaxud da gecə yatmadan öncə qaçmağın insanların sağlamlığına xeyir olduğunu, digərləri isə ziyan olduğunu bildirir. 5 iyun qlobal qaçış günüdür. Hər yaş və peşədə insan bu gündə qlobal qaçış günü web saytında qeydiyyatdan keçməklə marafonlarda iştirak edir. Bəs bu təbliğat həqiqətən bədən üzvlərimizə, orqanizmimizə xeyirdirmi? Axı bəzi mütəxəssislər xüsusilə peşəkar idmançıların, qaçış ustalarının az yaşamağı ilə bağlı diskussiyalar açır. Mövzu ilə bağlı Baku City Hospitalın kardioloqu Validə xanım Ağayeva danışıb. Bildiyiniz kimi, ürəyin əsas funksiyası qanı pompalamaq və arteriyalar vasitəsilə bütün orqanizmə çatdırmaq. Qaçış zamanı bu proses sürətlənir və ürək daha böyük yüklənməklə işləməyə başlayır. Buna görə qaçışa başlamazdan əvvəl ürəyin sağlam olub-olmadığını öyrənmək lazımdır, yəni müayinədən keçmək lazımdır. İnsan ürəyi sağlam olsa belə, o heç vaxt idmanla məşğul olmayıbsa, birdən-birə intensiv qaçışla məşğul ola bilməz. Bu zaman ürək bu yüklənməyə dözə bilməyəcək. Pasiyentdə təngi nəfəslik, ürək nahiyəsində ağrılar, ürək döyüntüsü, sağ qabırğa altında ağırlıq və ağrılar başlayacaq. Buna görə qaçışla məşğul olmaq istəyən insan ilk növbədə orta tempdən başlamalıdır. Qaçışdan əvvəl qızdırıcı idman hərəkətləri eləməlidir. Tempi yavaş-yavaş qaldırmalıdır. Qaçışdan əvvəl çox yeməməlidir və qaçış zamanı az miqdarda qurtum-qurtum çiy su içməlidir. Əgər qaçmaq həyat tərzinizdirsə, ildə bir dəfə check-up müayinəsindən keçməyiniz məsləhət görülür. Ürək check-upını Baku City Hospitalda edə bilərsiniz. Əlaqə nömrəsi 012-980-050-520-0303. Sahibləndirilmiş it ailənin yeganə körpəsini beşikdə parçalayıb. Xaski cinsindən olan it gecə uşaq yatan yerdə ona hücum edib. ABŞ-ın Tennessee ştatında yaşayan Mark və Chloe Mansurun ilk və yeganə körpəsi olan 6 həftəlik Ezra Mansurun faciəvi hekayəsi hər kəsi heyrətə gətirib. Evdə it saxlayanlar, xüsusilə də xaski cinsi olan ailələr bu xəbərdən sarsılıb. Sosial şəbəkədə viral olan bu xəbərdə bəzi heyvansevərlər ailə üzvlərinin iti qəzəbləndirəcək qədər pis davrandığını da iddia edərək, hadisədə iti yox, körpənin valideynlərini günahlandırıb. Bəs siz evinizdə it saxlayırsınızmı? Onun hər hansısa bir davranışında aqressiya görmüsünüzmü? Çində aparılan gen terapiyası sayəsində qüsurlu doğulan 5 uşaq işitməyə başlayıb. Çinin Fudan Universitetinin həkimləri 1-11 yaş arası işitmə qüsurlu 5 uşağa gen terapiyası tətbiq edib. Araşdırmada işitmə etkisi ilə əlaqəli olan OTF genində olan mutasiyaların funksional surətləri daxili qulağa yerləşdirilib. Müalicənin qulaqdakı hüceyrələr tərəfindən bu funksional nüsxələrdən şablon kimi istifadə edilərək həyata keçirildiyi qeyd edilib. Tədqiqatda qulaqdakı hüceyrələrin eşitmə hissi ilə əlaqəli otofirlin zülalının surətlərini çıxarmaq üçün yeni genetik materialdan istifadə edilib. Müalicə alan 5 uşağın hamısının eşitmə qabiliyyəti bərpa etməyə başlandığı bildirilib.
orqanlarının kişi və ya qadın cinsinə uyğun gəlməyən genetik mutasiya keçirən uşaq doğulub. Həkimlər yeni doğulan körpənin cinsini müəyyən edə bilməyib. Qeyd olunub ki, sonradan belə uşaqlarda problem yalnız cərrahiyyə yolu ilə həll edilə bilər. Eyni zamanda həkimlər bilib ki, gender pozuntusu Rusiyanın Tümen şəhərində doğulan uşağın gələcəkdə yetkin valideyn ola biləcəyi şübhəlidir. Belə bir pozuntusu olan uşaqların doğulmasının səbəbləri bir qayda olaraq cinsi orqanın formalaşmasında iştirak edən bir sıra genetik mutasiyalardır deyə mütəxəssislər bildirib. Qeyd edək ki, anadan gəlmə qüsurlar ümumiyyətlə analarda olan xroniki xəstəliklərin, kəskin infeksiyaların və digər səbəblərdən yarana bilir.